Salam, bugün sizlerle birlikte yeni əlavə etdiklərimi göstərəcəm. Gəlin bu tərəfə keçək ki, yəni telefon açsın, dəyişdirəm. Birinci spirt əlavə eləmişəm. Spirt qoymurdum mən əslində ona görə. Burasında belə bir stiker, burada da belə bir stiker, belə açın. Oy. Əlimizi spirt deyərək başlayaq belə. Bağlayım. Aha. Oldu. Aha, indi keçək bu tərəfə. Bir dənə əlavə etdiyim o, etdiyim oydu. Bir də bunu belə qaldıra bilirəm. Necə edim bunu? Neysə, beləcə olsun. Burada yeni filibizlər əlavə etmişəm. Belə balıq filibizləri, tülkü var, ağac var. Belə tam görsənmi? Belə-belə göstərəcəm. Belə hələ bir şey də əlavə etmişəm. Ohanı. Baxın belə. Bir də onun yatmağa yeridir, yeməyi falandır belə. Bunlar da. Sonra keçək bu yeni bir çəkməcə düzəltmişəm belə. Bunun üstündən götürürəm. Belə. Beləcə qoyum bunu. Aha. Chrome idi, My Melody idi, Pum Pum Print idi, Hello Kitty idi, Cinnamon oldu. Bunun adını bilmirəm. Qurbağa deyil də qurbağaya oxşuyur çünki. Aha, Poco'dur. Bunun da adını bilmirəm daha doğrusu. Çoxunun adını bilmirəm deyə, yəni ona görə deməyəcəm. Aha, belə bu kartları düzəltmişəm, Sanrio kartları. Sonra bunu açsın, belə dəyişdirim, belə aşağı. Aha. Sonra bura. Burada belə açım da. Aha. Burada dairəvi ürək kartları düzəltmişəm. Kart sayılır mı bilmirəm. Başa düşmədim orasına. Hər rəngdə belə ürək kartları: qırmızı, turuncu, sarı, yaşıl, mavi, oy, mor, pəmbiş. Bir də bilmədim nə rəng eləyəm. Bir dənə kart qalmışdı da. Mən də bunu qəhvəyi rəng elədim belə. Aha. Sonra bu arada bu videodan sonra video paylaşacağım da. Sonraki video bundan. Orada bir duyuru eləyəcəm. Başıma gələn çox qəribə bir hadisəni danışacağım. Xahiş edirəm ona, yəni diqqətlə qulaq asın. O videomu da izləyin. İndi əsas əlavə etdiyim çox qəşəng bir şey göstərəcəm. Belə 3 2 1 deyəcəydim, artıq göründü deyə göstərirəm. Burada kitab rəfi düzəltmişəm. Əslində belə eləyim. Görüm dururmu? Əslində dursun deyə bunun arxasına belə bir şey düzəltmişəm. O da saxlamır da, bilmirəm. Aha, belə oldu. Neysə, burada kitablar var, kitablar var. Printerdən çıxartdım belə. Baxın belə. Ən xoşladıqlarımı göstərəcəm. Yəni üzümü çox bəyəndim. Bu da dəqiqədə bura açılır, nəysə. Hə, üzümü çox bəyəndiyim bəzi kitablar göstərəcəm. Burada bir dənə ruçka, bir dənə karandaş, bir dənə də pozan. Əslində bunlardan çox düzəltmişəm. Onları da əlavə edəcəm. Hələ bitirməmişəm. Ona görə göstərməyəcəm. Ən xoşladıqlarımdan baxın. Aha, burada üzünü gördüm bir dənəsinin. Baxın, bu çox xoşuma gəldi. Baxın elə. Rəngarəng. Əyləncəli. Sonra bunu qoyum bura. Sonra ən sevdiklərimdən. Baxın. Aha. Belə pəmbiş kitab var, kaktus var. Çox xoşuma gəldi üzü falan. Mükəmməldir. Oy, götürəmədim. Aha, götürdüm. Biri də budur. Belə çox qəşəngdir. Baxın, çox şirindirlər. Həqiqətən çox xoşuma gəldi bunlar. Deyəsən hamısı elə burdan idi. Hə, bir də qara kitab var burada belə. Baxın, çox qəşəngdir da. Printerdən çıxartdım. Yenə deyirəm. Ay. Bir də burada mavi kitab var. Baxın. Yəni demək olar ki, çoxu, yəni mükəmməldir da. Çox xoşuma gəlir. Aha, bunu da bura qoyaq. 28 dənə kitab çıxartdırmışdım. Birini kəsdim, bizə dəqiqə göstərəcəm indi onu. Baxın, bu kitabı kəsdim belə bu, bir də bu tərəfini. Çünki iki dənə idi. Onu da bura qoydum yəni. Bu arada bu muncuqlar, bu muncuqlardan belə yorumlara bir dənə hərf yazarsınız ya da baş hərfinizi və yaxud da bir dənə hərf. Mən bu o dediyiniz hərfdən belə muncuqlardan o həmin o hərfi düzəldəcəm. Yəni yorum yazmağı da unutmayın. Belə. Yeni əlavə etdiklərim bu qədərdir. Əgər videom xoşunuza gəldiysə like atıp abunə olmağı unutmayın. Sağ olun.